İlham Məmmədov medianın onun haqqında yazdığı hər bir tənqidi pula çevirir. Sizə görə adım niyə hallanmalıdır ki? Hər yeni gündəmə xəbər verir ki, bu barədə məlumat paylaşılıb. Səbai rayon icra hakimiyyətinin ərazi idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsinin müdiri İlham Məmmədovun Qafur Məmmədov parkında, eləcə də rayonun digər ərazilərində qanunsuz tikillərə yaşıl işıq yandırdığı, bu yolla milyonlarla manat məbləğində sərvətə sahibləndiyindən ölkə mediasında bəhs olunub. Nə qədər inanılmaz səslənsə də İlham Məmmədov, onun barəsində mediada yer alan hər bir tənqidi pula çevirməyin, bu tənqidlərdən qazanclı çıxmağın yolunu tapıb. Belə ki, Qafur Məmmədov parkında törətdiyi yaşıl soyqırımından, buradakı qanunsuz tikillər üçün şərait yaratmasından sonra media tərəfindən haqlı olaraq tənqid edilən İlham Məmmədov Azərbaycan tarixində misli bərabəri olmayan üsul əlatıb. Bu barədə yeni gündəmə göndərilən məqalədə bildirilir. Medianın tənqidindən nəticə çıxarmaq, etdiyi qanunsuzluqlara son qoymaq əvəzinə iş adamlarına qarşı hücuma keçən İlham Məmmədov onlardan küllü miqdarda əlavə pul tələb edib. İlham Məmmədov bildirib ki, medianın onu hədəf seçməsinin günahı məhz iş adamlarındır. Məmmədov iddia edib ki, iş adamlarının tikinti prosesini lazımi sürətlə həyata keçirməməsi, hədsiz ləngliyi, informasiya məxfiliyinə gərəyincə əməl etməməsi, tikinti prosesini gecə deyil, gündüz saatlarında hamının gözü önündə həyata keçirməsi onu medianın hədəfinə çevirib. Elə bu səbəbdən də İlham Məmmədov iş adamlarından əlavə vəsait ödəməsini tələb edib. O bildirib ki, tikinti prosesinin davam etməsi üçün bəzi yoldaşların marağı təmin olunmalıdır. İcra yetkilisi bildirib ki, ödəniləcək vəsait yalnız ona deyil, mediada adı hallanan digər yetkililərə. Səbai rayon icra hakimiyyətinin başçısı Vüqar Zeynalova, Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədrinin birinci mavini Namiq Ümmətova, Əmlak Məsələləri Dövlət Komitəsinin sədrinin mavini Rüstəm Şahbazova çatacaq. İlham Məmmədov bildirib ki, bu şəxslərin hər biri razı salınmasa, o zaman qanunsuz tikintilərin başa çatdırılması mümkün olmayacaq. Habelə İlham Məmmədov qeyd edib ki, əgər iş adamları bundan sonra da onlara yaxşılıq edən şəxsi, yəni onu pis vəziyyətə qoysa, o zaman tikintilərin sökülməsi məsələsini qaldıracaq, hər şeyə son qoyulacaq. İlham Məmmədovun eyni iş üçün iki dəfə pul tələb etməsi iş adamları tərəfindən ciddi narazılıqla qarşılansa da, hələlik Vüqar Zeynalovun sevimli kadro olan İlham Məmmədova açıq etiraz edən yoxdur. İş adamları hesab edirlər ki, tikillərin sökülməsi onları maddi baxımdan daha çox zərərə sala bilər. Bu səbəbdən də onların İlham Məmmədovun qanunsuz tələbini gec-tez qəbul edəcəyi ehtimal olunur. Səsləndirilən ideyalarla bağlı bütün maraqlı tərəfləri mövqeyini işıqlandırmağa hazırıq.